Şəhid ailələri, təqaüdçülər, az təminatlı ailələr, yığcam şəkildə desək, islahatların mərkəzində sadə azərbaycanlılar dayanır. Və özü də mən burada heç də yalnız şəhidlərə verilən bir dəfəlik müavinatları, minimum əmək haqqının artılmasını, tutaq ki, təqaüdlərin artılmasını yalnız nəzərdə tutmuram. Mənə gəlir ki, söhbət daha dərin, daha böyük mətləbdən gedir. Söhbət vətəndaş-dövlət təmasının yeni formatına keçiddən gedir. Tamamilə haqlısınız. Əlbəttə ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Mən dəfələrlə bu barədə öz fikirlərimi bildirmişəm və bizim atdığımız addımlar dediklərimiz sübut edir. Və bizim imkanlarımız artdıqca ilk növbədə bugün hələ də ağır vəziyyətdə, çətin şəraitdə yaşayan insanların yaşayış səviyyəsini yaxşılaşdırmaq üçün nəzərdə tutulur. Və bu istiqamətdə son illər çox böyük işlər görülmüşdür. Baxın, 100-dən çox köçkünlər üçün şəhərcik tikilmişdir. Yəni, mən bilmirəm, hansı başqa ölkədə buna rast gəlinir. Mən bilirəm ki, bu məsələ ilə məşğul olan beynəlxalq təşkilatlar həmişə Azərbaycanı nümunə kimi göstərirlər. Şəhid ailələri, Qarabağ əlilləri üçün 6500-dən çox mənzil verilmişdir. Mən eşitməmişəm, hansı ölkədə bu qədər bu kateqoriyadan olan insanlara dəstək göstərilir. Şəhid vərəsələrinə bir dəfəli maddi yardım 11 min manat məbləğində verilmişdir. Bu da dünya praktikasında analoğu olmayan bir yanaşmadır. Yəni, bütün bunlar bizim niyyətimizi göstərir, bizim siyasətimizi göstərir. Onu göstərir ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır, onun marağıdır, maraqlarıdır, onun rifahıdır. Və eyni zamanda dediyiniz kimi bu yanaşma da böyük yanaşmanın tərkib hissəsidir. Dövlət-vətəndaş münasibətləri. Və hesab edirəm ki, bu münasibətlər Azərbaycanda sağlam zəmində qurulub. Vətəndaş bugün bilir ki, dövlət güclü olarsa, onun da həyatı təhlükəsiz olar, risksiz olar, rahat olar və ildən ilə artan maddi rifah daha da çoxalar. Eyni zamanda Azərbaycan vətəndaşı çox yaxşı bilir ki, biz hələ müstəqilimizin ilk illərindəyik. Cəmi 27 yaşı var bizim müstəqilimizin. Ona görə hər bir vətəndaş öz işi ilə, əməyi ilə, dövlətə olan sədaqəti ilə dövlət müstəqilini möhkəmləndirməlidir. Və bu sahədə hesab edirəm ki, Azərbaycan da nümunəvi bir ölkədir. Çünki Azərbaycanda vətənpərvərlik hissləri, dövlətçiyə olan bağlılıq çox yüksək səviyyədədir. Ona görə vətəndaş dövlət qarşısında öz vəzifə borcunu yerinə yetirir və yetirməlidir. Eyni zamanda dövlət də həmişə vətəndaşın yanında olmalıdır. Yəni, bizim prinsiplərimiz bundan ibarətdir. Və ən ağır vəziyyətdə olan vətəndaşın yanında olmalıdır. Bax, gətirdiyim misallar buna əyani sübutdur. Bütün çətin anlarda dövlət vətəndaşın yanındadır. Təbii fəlakət baş verdiyi zaman dövlət vətəndaşın yanındadır. İndi bu yaxınlarda Şamaxıda zəlzələ baş verir. İlk növbədə dövlət qurumları öz dəstəyini mənim göstərişimlə, tapşırığımla göstərirlər və göstərəcəklər. Bundan əvvəl də bundan daha böyük zəlzələ olmuşdur şimal-qərb bölgəsində. Daşqın olmuşdur. Minlərlə sakin, evsiz, eşiksiz qalmışdır. İnkişaf etmiş ölkələrdə belə olan hallarda nə baş verir? Vətəndaş, hansı ki öz evini sığortalayıb, gedir sığorta şirkətindən uzun prosesdən sonra pulunu alır, əgər ala bilsə və ondan sonra o pulla özü üçün yeni ev tikir. Yəni, aylarla, bəlkə də illərlə yəni, vətəndaş öz məişət problemini həll edə bilmir. Azərbaycanda nələr baş verir? Dərhal bütün dövlət qurumları səfərbər olunur, dövlət maliyyə vəsait ayırır və dövlət xətti ilə evini itirmiş vətəndaşa ev tikilir. Yəni, hansı başqa ölkədə bu var? Bunu deməklə mən sadəcə olaraq yəni, övünmək istəmirəm.
həqiqətləri demək istəyirəm. Dövlət-vətəndaş münasibətləri sağlam zəmində qurulub. Azərbaycan vətəndaşı bilir ki, ən ağır vəziyyətdə Azərbaycan dövləti onun yanında olacaq. Dövlət isə tam əmindir ki, vətəndaş hər zaman dövlətin arxasında olacaq.